Xızı rayon suvarma sistemləri idarəsi yaz suvarma mövsümünə hazırlaşır. Bu məqsədlə rayonda kanallar lil və kölköstan təmizlənir, hidrotexniki qurğular cari təmir edilir. Son illər Xızı rayonunda görülən meliorativ tədbirlər nəticəsində 9989 hektar sahə əkin dövriyəsinə cəlb edilib. Ölkə başçısının sərəncamı əsasında Samur Abşeron suvarma sisteminin yenidən qurulması layihəsi çərçivəsində bugün suvarılan sahələr 12959 hektar təşkil edir. Burada gördüyümüz Şurabat kanalıdır. Başlanıcı Samuraşın kanalından götürülür. Ərazisi də 3000 hektara yaxın xidmət edir. Kanalın su götürmə qabiliyyəti 2.7 kub təşkil edir. Əlbəttə ki, hal-hazırda bugün xeyli işlər görülübdür. O cümlədən 10.000 kuba yaxın əllənildən təmizlənmə və kanalların ətraflarını çoldan-çoldan təmizlənmə işləri apararaq su buraxıcılar vasitəsilə yaz suvarma mövsümünə hazırlıq başa çatıbdır. Həm əvvəllər mövcud olan, həm də əkin dövriyəsinə yeni cəlb olunan sahələrdə suvarma təminatını yaxşılaşdırmaq məqsədi ilə 337 kilometr uzunluğunda kanallar çəkilib. Bu kanalların 102 kilometri açıq, 236 kilometri isə qapalı tiplidir. Kanallar üzərində 1899 ədəd hidrotexniki qurğu quraşdırılıb. Onu da qeyd edək ki, Xızı rayon suvarma sistemləri idarəsi tərəfindən rayonda təsərrüfat sahiblərinin vaxtında və itkisiz suvarma suyu ilə təmin edilməsi məqsədi ilə ötən il torpaq məcralı 4300 metr uzunluğunda kanal qapalı boru kanalla əvəz edilib. Bu işlər cari ildə də davam etdirilir. Hal-hazırda burada bax biz cari təmir hesabına 315 millimetrlik 400 metr boru təmir edirik. Bu mütəmadi olaraq davam etdiriləcəkdir. Taxta körpü Ceyranbatan kanalından XP4 deyilən su buraxıcı qurğunun 4-4 qolunun sonuncu hissəsində 650 hektara xidmət edən sahədə cari təmir işləri aparılır. Rayonun Giləzi qəsəbəsinin də suvarma suyu təminatını yaxşılaşdırmaq məqsədi ilə 1200 metr qapalı boru vasitəsilə su xətti çəkilib. İndiki durduğumuz ərazi rayonumuzun Giləzi qəsəbəsində olan ərazidir. Həmin ərazi GK1 deyilən su buraxıcı qurğudan son qolunun hissəsində 1.2 kilometr 200 millimetr borularla 50 hektar sahəyə xidmət edən əraziyə su çəkilmişdir. Və eyni zamanda bu boruların üzərində 5 ədəd su paylayıcı qurğular quraşdırılmışdır ki, bu da onu göstərdi ki, suyu itkisiz və qənaətlə təsərrüfatçılara çatdırmasını təmin edir. Görülən tədbirlər nəticəsində hazırda fermerlər rahatlıqla sahələrini suvardıqlarını bildirirlər. Bu isə onların bol məhsul əldə etməsi üçün imkan yaradır.